Sağlam ol. Körpələrin sağlam inkişafında qidalanmanın böyük əhəmiyyəti var. Ona görə də valideynlər övladlarının qida rejiminə, düzgün qidalanmasına və qəbul etdikləri ərzaqların keyfiyyətinə xüsusi diqqət yetirməlidirlər. Son vaxtlar az yaşlılar arasında piylənmə və artıq çəki bədəndə yağın miqdarının artması metabolizmin pozulmasına səbəb olur. Uşaqlarda isə əsasən kalorili qidalara meyillilik bu problemin yaranmasına təkan verir. Şəkər, şirniyyat məhsulları, qazlı içəcəklər, fast food yeməklər məktəblilərdə və yeniyetmə uşaqlarda yaddaşın və qavrama qabiliyyətinin zəifləməsi, diqqətin itməsi, artıq çəki və piylənməyə səbəb olur. Mütəxəssislər səhər yeməyi ilə nahar fasiləsi arasında uşaqların qəlyanaltı qəbul etməsini normal sayır. Məktəb menyusuna isə evdə hazırlanan sendviçlər, meyvə və tərəvəzlər, lifli qidaların daxil edilməsi məsləhətdir. Çünki böyüməkdə olan uşaq orqanizminin kalsiuma və D vitamininə ehtiyacı çoxdur. Uşaqların səhər yeməyində mütləq süd olmalıdır. Əgər uşaqlar süd içmirsə, içinə bal, pəkməz, bir neçə qaşıq kakao qatıb əlavə edə bilərsiniz. Həmçinin ona pendir, çörək, yarmalar və mütləq yumurta yeməlidirlər. Şokolad və peçeni əvəzinə meyvə, qoz, fındıq, badam, vitamini zəngin olan qidalar vermək lazımdır. Qeyd edək ki, artıq çəki uşaqlarda orqanizmin inkişafını ləngidən proses olduğundan mütəxəssislər bu problemin qarşısını almaq məqsədi ilə onları gəzintiyə çıxarmaq, fiziki əməklə məşğul olmağı məsləhət görür. Qida qəbulunu maraqlı etmək üçün isə üzərində müxtəlif maraqlı şəkillər olan sağlam qida hazırlamaq tövsiyə olunur. Günlük rasionda isə qızardılmış yarıçıq məhsullardansa meyvə, tərəvəz və digər asan həzmə gedən vitaminlərlə zəngin qidaların qəbul edilməsi önəmlidir. Qeyd edək ki, artıq çəki uşaqların sosial mühitdə yaşıtları ilə oynamasına, vaxt keçirməsinə mani olur. Əziz valideynlər, bu səbəbdən övladlarınızı gələcəyə sağlam böyütmək istəyirsinizsə, onların düzgün qidalanmasına nəzarət edin.